Salam əziz dostlar, bugünkü mövzumuz Babillər müəllim insan kitabından şans tanrısını tanıyamıyoruz. Başlanğıcda belə bir ifadə var. Babil adlandırılırdı və deyilir ki, əgər bir insan şanslıdırsa, onun başına gələcək şeylərin böyüklüyünü təsəvvür etmək mümkün deyil. Ona əgər Fərat çayına atsa, olmaq üçün o Fərat çayından çıxdıqda əlində incin əlləri ilə çıxacaq. Yəni, onun şansı yenə orada da gətirəcək. İnsanların içindəki şanslı olmaq istəyi 4000 il əvvəl necə var idisə, necə güclü idisə, indi də o cür güclü olmağa davam edir. İndi də hər birimiz şanslı olmağa arzulayırıq. 4000 il əvvəl də insanlar bunu istəyirdilər. Həmçi dövrdə insanlar belə şeylərin müzakirələrinə aparmaq üçün öyrənmə məbədləri deyilən yerlərdə yaşayırlar. O vaxtca bir növ məşələlər, mədrəsələr kimi yerlər idi. Bu yerlərdə yaşayan insanlar müxtəlif mövzuları müzakirə edirdilər və belə mövzuların dilində arka iştirak edir. Arka Babilin ən varlı insan olmaqla yanaşı, ən bilinçli insanlarından da biri idi. O, öyrənmə mərkəzlərinə, məbədlərinə təhsil gəlir, orada insanlarla müxtəlif mövzularda müzakirə aparırlar. Həmin mövzulardan biri, məsələ, şans mövzusu idi. Arkad bu dəfə mövzunun olmaq istədiyini soruşduqda, cavan şəxslərdən biri ona bu gün yol edərkən içində üç qızlı olan bir kişi tapdığını bildirir və şansının uzun müddət davam etmək istədiyini bildirir. O, onun şans olduğuna inanır. Arkad isə digər şəxslərdən belə hadisələrlə rastlaşıb-rastlaşmadığını soruşur. Mövzunun isə çox güzel olduğunu vurguluyor. İnsanlar isə şans tanrısının olub-olmadığını, şansın olduğunu müzakirə etmək üçün ortaya müxtəlif fərziyyələr, müxtəlif fikirlər atırlar. Cavan şəxslərdən biri şansın mərc oyunlarında, oyun masalarında axtarmalı olduğunu bildirir. Belə ki, oyun masalarında atılmış zərbələr insanlara müəyyən gəlirlər gətirə bilirdir, mərc oyunları və s. Burada qazanılmış gəlirlərin şans tanrısının hədiyəsi olduğuna inanılırdı. Arkad insanların bu barədə fikirlərini öyrənmək istəyir. İnsanlar isə digər şəxslər şansın əgər oyun masalarında varsa, başqa yerlərdə də ola biləcəyini bildirir. Belə ki, şəxslərdən biri Arkadı dünən at yarışlarını pul yatırar üçün dövmüşdü və Arkad həmin yatırımdan pul qazanmışdı. Onun həqiqətən də şans tanrısının onun olduğuna inandığını bildirir. Arkad hər iki kişi təsdiq edir. Belə ki, əgər şans tanrısı oyun masalarındadırsa, niyə həmişə üzümüzə gülmür deyə sual verir. Həqiqətən də şans tanrısı əgər masalardadırsa, onda niyə üzümüzə gülmür? Həmişə üzümüzə gülməlidir. Arkad bunun izahını verir bizə. Bildirir ki, əgər şans tanrısı həmin masalardadırsa, atdığımız zərrin bir üzü qırmızı, digər 500-ü isə göy olmazdır. Qırmızı üzü bizə gəldikdə, hər dəfə biz pulumuzu 4 qat artığı ilə geri ala biliriksə, digər gözlər gəldikdə qoyduğumuz məbləği yetirmiş olur. 600-dən biri qırmızı, digər 5-ci olduğuna görə daimi olaraq pul oyunu quran şəxsin əlinə gəlir. At yarışlarında isə arkadan pul qazanmağa tamamilə təsadüf edir. O bildirir ki, burada qazandığı pullardan daha çox edir. Həqiqətən də Arkad ora at yarışına pul verirkən hansı atın qızlarını bilmirdi. Şans tanrısı onunla deyildi desək daha da olurlar. Çünki Arkadın özlədiyi kimi də şans tanrısı oyun masalarında at yarışlarında deyil. Bu bir təsadüf idi onun orada bulunmağı və bunu da həmin şəxsə bildirir. O bildirir ki, şans tanrısını oyun masalarında, at yarışlarında, mərclərdə axtarmaq lazım deyil. Oyun masaları bizim əlimizə düşən fürsətlərdə, bizim işləməyimizdə və s. kimi şeylərdə bildirir ki, torpağa açıb becərən şəxs oradan gəlir əldə etdiyicə şans həmişə onunla olacaq. Əgər
ilk fırtınada, ilk yağışda, ilk başına gələn bədbəxt hadisə torpağa çıxıb becərməkdən imtina etsə, onun əldə etdiyi gəlir sıfıra bərabər olmuş olacaq. Heç bir şey əldə etməyəcək və şans tanrısı artıq ona gülməməyə başlayacaq. Beləliklə, bu nəticə yanlış olur ki, şans tanrısını yanımızda olmanı istədiyimiz üçün daim işləməliyik, səy göstərməliyik, cəhd etməliyik. Arkad buna əsasən digər şəxslərin şans barədə fikirlərini öyrənmək istəyir. Həmin şəxslərdən biri tacir olan bir nəfər şəxs bildirir ki, onun başına gələn, cavanlıqda başına gələn hadisə məsələ onun şans tanrısını özündən qaçınmağı ilə əlaqədədir. Belə ki, gənc vaxtlarında bu tacir olan şəxsin atası ona karlı, qazansız bir yatırım etməyə məsələ görür. Dostunun oğlunun babət ibarlarının arxı hissəsində boş bir sahə tapdığını, ora su getmədiyini və su aparmaq üçün öküzlərin çevirdiyi çarxlardan istifadə edib, ora su aparacaq, oranı mümkün bir ərazi çevirəcək, daha sonra isə Babilin müxtəlif insanlarına bölüb, satacaqdır, oradan gəlirlər əldə edəcəkdir və qazanmış gəlirləri bölüşəcəkdir. Kimlərlə bölüşəcəkdir? 12 nəfər şəxs bura hər ay qazandığı gəlirin onda bir hissəsini yatırır və bu layihə bitənə qədər bu yatırım davam edir. Layihə bitdikdən sonra torpaqları satır, torpaqlardan qazandığı gəlirləri öz aralarında bölürlər, belə işlər hamısı qazanmış olur. Bu, onun yatırımı olacaqdı və baxmayaraq ki, nə qədər tacirin atası ondan xahiş edir, yalvarır ki, bu yatırımı etsin, amma o etmir, gələcəkdə bu yatırım daha da imkanlı olmuş olur. Tacir isə öz yatırımını başqa istiqamətdə edir. Əslində, bu yatırım deyildi, onun lazımsız xərcləmələri idi, həmin xərcləmələrə daxil idi, şərqdən gələn ipək paltarlar, müxtəlif bəzək əşyaları və s. Həmin tacir öz həyat yollaşı edilmiş işlər bura yatırım edir, daha doğrusu yatırım etmir, onları alır, geyinir, ləcavarı taxır, müxtəlif yeməkləri, içməkləri sərf edir, beləliklə də onlar gələcəyə yatırım etmədən öz şanslarını əllərindən qaçırmış olurlar. Növbəti bir nəfər şəxs ayağa qalxıraq soru alır və onun bir dəfə başına gələn hadisəni bildirir. Belə ki, bu nəfər dəvə və digər heyvanlar alıb satmağa da məşğuldur. O, bir dəfə dəvələri etdiyinə görə Babil şəhərinə kənarlaşır və 10 gün həmin dəvələri axtarır, tapa bilmir və şəhərə qayıdır. Şəhərə qayıtdıqda axşam olduğuna görə şəhərin qapıları bağlıdır. O, içəri daxil ola bilmir, çölləri, qulları ilə birlikdə şəhərin divarlarının qarşısında özlərinə çadır qurub, orada gecələməli olurlar. Bu vaxt ona bir nəfər yaxınlaşır. Bu şəxs çobandır, onun böyük bir sürüsü var, 900 başa yaxın sürüdür və həmin sürünü təcirin bu şəxsə satmaq istəyir, dəvəli tacirinə satmaq istəyir ki, həyat yollaşı evdə xəstədir, onu müalicə etdirməlidir, sürüsünü təcili əlindən çıxartmalıdır və sürünün qiymətini çox aşağı məqdarda təşkil edir, lazım olanan qat-qat aşağı məqdarda təşkil edir. Bu dəvə tacili isə sürünü görə bilmədiyi üçün onu almamaq istəyir. Əslində, kişi var idi almağa, razılaşmışdılar, amma belə bir təşkil edir ki, sürünün bunu ancaq səhər sürünü sahib qutardığından sonra verə biləcək, amma yenə də iki nəfər arasında bu barədə razılığa gəlir. Mədələrinə görə bu dəvə taciri kişindən dönür, sürünü almır. Səhər açıldığında isə Babil şəhərinin qapıları açılır, sürünün sahibi çölələri ilə sürünü 3 qat bağa qiymətlə sataraq gedir, bu şəxs isə peşman olur. Deməli, bu yerdə sür yalı bir nəfər ayaqlaxıra söz alır və dillərini yaxşı bilmədiyini bildirir. O, burada oturmuş şəxslərdən ifadə etmək istədiyi sözdə ona kömək etməkdən xahiş edir. Bildirir ki, belə fürsətlər əlinə gələndə onu qəbul etməmək, ondan qaçmaq, belə insanlar necə aldanmaq olar? Yerdə oturan şəxslər
isə ona təxirə salan, təxir edici şəxslər deməyə məsləhət görür, təxirə salan şəxslər deyə. Suriyalı bu ifadəni bildirir, hər kəs gülümsəyir və arka söz alır, bildirir ki, əgər bizim əlimizə düşən fürsətləri əlimizdən qaçırırıqsa, deməli, şans tanrısını qaçırmış olur. Şans tanrısı at yarışlarında, mərslərdə, oyunlarda deyildi, elə fürsət və şans birlikdə deyildi. Əlimizə gələn şanslar bizim fürsətlərimizdir. Hər dəvə biz fürsətlərimizi əlimizdən qaçırdıqca, onlar tutmalıca, onlar təxirə saldıqca, bugün vaxtım yoxdur və yaxud da bugün buna yatırım edə bilmərəm ki, ifadələr işlətdikcə, fürsətlərimiz əlimizdən qaçır, fürsətlər qaçırsa da şans qaçır. Bizə artıq öyrədir ki, fürsət və şans birlikdədir. Şans fürsəti əlindən qaçırmayan insanlarındır. Deməli, şans tanrısının olduğu yerlər bizim fürsətlərimizin olduğu yerlərdir. Əlimizə gələn fürsətlərin olduğu yerlərdir. Onları qaçırmamalıdır. Şans tanrısı sizin olsun. Kanala abunə olun, bəyənin, paylaşın ki, bu videolar daha gəlsin. Növbəti kitabları öyrənmək istədiyiniz, məlumat almaq istədiyiniz kitabları şərh bölməsində qeyd edərək bildirə bilərsiniz.